Müğənni Vasif Məhərrəmli Həmkarı Xatirə İslamın ailəsi haqqında danışıb. Biqaz xəbər verir ki, müğənni bu barədə Lentaza müsahibəsi zamanı danışıb. Onun sözlərinə görə Xatirə İslam həyat yoldaşına yaraşmır. Bilirəm ki, Xatirə də bunu eşidir. Sözün düzünü deyirəm. İnciməsin Xatirə, o adama yaraşmır. Onun həyat yoldaşı daha yaxşılarına layiqdir. Həmişə demişəm ki, Xatirə oturub durub dua etsin ki, onun qarşısına belə bir adam çıxıb. Adam deyirəm, savadlı, tərbiyəli, mədəni, dünya görüşlü, saf, adam kimi adam. Qeyd edək ki, Xatirə İslam və Vasif Məhərrəmli hazırda duet ortağıdırlar. Toy məclislərinə və efirlərə birlikdə gedirlər.